Bahalıqdan əziyyət çəkirsiniz, bazarlar ot tutub yanır, bu aydan o aya güclə çıxırsınız, iş tapa bilmirsiniz, bilmirsiniz ki, gələcəyiniz necə olacaq, onda yaxın əyləşin, sizə çox gözəl xəbərlərim var. Əziz Azərbaycan xalqı, bu başlanan repressiya dalğası bu sürətlə davam eləsə və biz də bu qətiyyətlə susqunluğumuza davam eləsək, çox yaxşı şeylər olacaq. Ölkədə İlham Əliyev bir dənə də müxalifətçi qoymayandan sonra hər şey bomba olacaq. Nə olacaq? Ətin qiyməti 5 manat, toyuğun kilosu 2 manat, yumurtanın dənəsi 5 qəpik, kartofun kilosu 20 qəpik, monopoliya aradan qalxacaq, təhsil pulsuz olacaq, uşaq pulu veriləcək, quru sərhədləri açılacaq, benzinin qiyməti aşağı düşəcək, neft gəlirləri oğurlanmamağa başlayacaq, parlamentin deputatları xalqın lehinə olan qərarlar qəbul edəcək, korrupsioner, rüşvətxor məmurlar həbsə atılacaqlar, daha İlham Əliyev və ailəsi bu xalqın sərvətlərini oğurlamayacaqlar, aparıb ofşorlarda, xarici ölkələrdə gizlətdikləri 100 milyardlarla dollar pulu Azərbaycana gətirib bizim xalqımızın uğrunda, xalqın uşaqları uğrunda xərcləməyə başlayacaqlar. İqtisadiyyatımız dirçələcək, ölkəmiz çiçəklənəcək və gündən-günə gözəlləşəcək. Əlbəttə bunların hamısı üçün sən də öz əlini daşın altına qoymalısan. Qonşunda, qohumunda, yaxınında, iş yerində müxalifətçi var. Onları nə yasına dəvət eləmə, nə toyuna. Onlar gizlin fəaliyyət göstərirlərsə, onlardan hökumət orqanlarına mütləq bir donos yazdır ki, sonuncu müxalifətçini Azərbaycandan sürgün eləyənə qədər, həbsxanaya tıxana qədər, məhv eləyənə qədər İlham Əliyevə kömək eləyin. Yoxsa ucuzluq, xoşbəxtlik, səadət bu yaxın zamanlarda sizə yaxın gəlməyəcək.